Laçin rayonuna geldik. Kəlbəcər şəhərinə sonra gedəcəyik. Yolumuz Laçin rayonudur. Hava limanının təməli qoyulacaq bu gün. Laçın yolu da yeniden tabii ki kurulacak en yüksek seviyede ve indice temeli koyduğum tünel, her iki tünel bu yolu daha da rahat edecek. Bu da Sovet vaxtında inşa edilmiş meşhur tüneldir ve burada gösterilir. 58-ci ildə inşaatı başlamışdır. Uzunluğu cəmi 200 metrdir. Bizim isə inşa edəcəyimiz tünellər 11 kilometr, 5 kilometr. Bugün Azərbaycan buna qadir. Bu isə köhnədən qalan Kəlbəcəri Laçını birləşdirən yeganə yoldur. Işıqlandırılıb və ermənilər Kəlbəcər və Laçını tərk edərkən bu tuneli partlatmaq istədilər. Görün nə qədər bu adamlar məkirli hisslərlə yaşamışlar. Baxın bu hissiyə, buranı partlatmaq istədilər, amma alınmadı. Qaça-qaç idi, tələsindilər. Ziyan vursalar da tam onu mehvedebilmediler.